özünüz eləyəcəksiniz. Özünüzü özünüzlə danışmağa məcbur eləyəcək. Özünüzə hesabat verməyə məcbur olacaqsınız. Tanınmış jurnalist Azadlıq qəzetinin baş redaktoru hazırda mühacirət həyatı yaşayan Qənimət Said'in Son Dərviş adlı kitabı işıq üzü görüb. Bugün Müsavat Partiyasının qərargahında kitabın təqdimat mərasimi keçirilib. Mərasimdə Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli, Demokratik Qüvvələri Milli Şurasının üzvləri, ekspertlər, keçmiş siyasi məhbuslar və jurnalistlər iştirak edib. Çıxış edən AXCP sədri Əli Kərimli tədbir iştirakçılarına kitabı oxumağa məsləhət görüb. O qeyd edib ki, kitab insanı həyat haqqında daha dərin düşünməyə məcbur edir. Əvvəla dostum Qənimət bəyi təbrik edirəm. Çox gözəl bir roman yazıb. Həqiqətən də oxuduqca elə ürəyimdən keçən əsas fikir bu idi ki, nə yaxşı bunu yazdım bəy. İndiki zamanda gündəlik qayğıların milyonları özündən belə aldığı bir zamanda belə dərin söhbətlərə dalmaq qeyri-adi gəldi mənə. Məsləhətdir, oxusaz peşman olmayacaqsınız. Əminliklə deyirəm mən. Kitab zamansız kitabdır. Elə müəllif özü də qəsdən bunu ipucu verib. Hadisələr paralel olaraq ən müxtəlif zamanlarda davam eləyir. 800 il bundan əvvəl, 500 il bundan əvvəl, 100 il, 70 il bundan əvvəl. Amma mahiyyət dəyişmir. Nədir mahiyyət? Mahiyyət ümum bəşəri dəyərlərlə, ilahi sevgi ilə yaşayanlarla tiranlar, maddiyyat əsrləri arasında gedən əbədi qarşıdurma və mübarizədir. Bax, 1000 il bundan əvvəl də belə imiş, 500 il bundan əvvəl də belə imiş, 100 il bundan əvvəl də bu gün də belədir. Təəssüf ki, hələ bir müddət də belə qalacaq. Əbədi mövzulardan söhbət gedir əsərdə. Qənimət bəyin ən böyük uğurlarından biri budur ki, çox mükəmməl və dərin obrazlar yaradıb. Ümumiyyətlə, mənim fikrimcə, yazarın gücü onun yaratdığı obrazlardadır. Narahat olmayın, mövzunun dərin olmasına baxmayaraq, oxunması asan olan kitabdır və oxuduqca zövq alacaqsınız. Mənə qalır Qənimət bəyə bir daha təşəkkür eləmək və oxuculara müraciət eləmək ki, əmin olun ki, hazırki zamanda vaxtınızı ən yaxşı keçirə biləcəyiniz zamanlardan biri bu kitabın oxunmasına sərf eləyəcəyiniz zaman olacaq. Daxilən qidalanacaqsınız, günlərlə kitab haqqında düşünəcəksiniz, kitabda başlanmış söhbətləri özünüz eləyəcəksiniz. Özünüzü özünüzlə danışmağa məcbur eləyəcək. Özünüzə hesabat verməyə məcbur olacaqsınız. Həyat haqqında daha dərindən düşünməyə məcbur olacaqsınız. Sanki sizi tutub saxlayacaq kitab və deyəcək ki, o gündəlik qayğıları boş ver, indi biraz dərinə başvur. Bu həyatın mənası haqqında bir düşün. Bu insanlığı hər zaman bütün çətinliklərdən keçirən bu ümumbəşəri dəyərlər haqqında düşün. O ilahi eşqə tapın və o zaman hər biriniz kitabı oxumaqla daha da zənginləşmiş olacaqsınız. Sağ olun.